Bir hekayə var. Deyil, Quranda hər şey varmı? Bir nəfər soruşur. O bir dindar alim də deyir ki, bəli, var. Quranda hər şey var. Deyir ki, yaxşı, onda mən səndən soruşsam ki, bir kisə undan nə qədər çörək çıxar? Bunu Quranda tapa bilərsənmi? O da zəng eləyir bir çörəkçiyə soruşur ki, bir kisə undan nə qədər çörək çıxar? O da deyir ki, 50 dənə deyək ki, çörək çıxar. Sonra bu dindar alim cavab verir. Deyir ki, Quranda ə, hər işi öz əhlindən soruşun, öz əhline verin deyə bir ayət var və buradan mən çıxarıduram ki, ə, bir kəsə ondan neçə çörək çıxarır. Şey, Quranda var. Yəni ki, Quranda müəyyən işarələrlə biz həyatın çox nöqtələrindən bir yol topuq. Ə, həqiqətə yol tapa bilərik. İndi onun kimi Qurda indi mən 1-2 ayətdə ə, müsbət elmlərdə, fəndə, fəlsəfədə hansı ayətlərdən necə işarələr ola bilər, 1-2 dənə nümunə versəm, ə, biz bütün bunu bütün Qurana şamil eləyə bilərik daha sonra. Ə, və oxuyarkən də o gözlə oxusaq bizə fərqli ilhamlar verə bilər. Məsələn bu ayətdə əziz dostlar dəyir ki Allah kimi düz yola yönəltmək istəsə onun köksünü İslam dini üçün açıp genişləndirər. Kimi də azdırmaq istəsə, əlbəttə ki öz iradəsi ilə, istəyindən onun ürəyini daraldıb sıxıntıya salar. O sanki sıxıntının şiddətindən göyə çıxar, Allah iman gətirməyənlərə belə elər. Yəni burada ə, Allah, o, yəni o sıxıntının şiddətindən göyə çıxmış kimi bir nəfəs kəsintisi, bir ürək sıxılması. Burada bir müsbət elmlərə necə işarə var? O dövrdə, peyğəmbərin dövründə belə bir şey bilinmirdi, amma müasir elmlə, müasir texnologiya ilə biz bilə bilirik ki, yüksəklərə çıxdıqca oksigenin miqdarı azalır, atmosfer təzyiqi azalır və insanlar nəfəs almaqda çətinlik çəkirlər. Təsəvvür eləyin bunu, Quran insanların imanı, insanların üreiinə sıxılmağını belə ifadə edir və biz burdan bu işarələrlən fərqli elimlərdə, müəyyən müsbət elimlərdə şeylər tapa bilərik. Yollar həqiqətə gedən yollar tapa bilərik. Burada bir də Quranın başqa bir möcüzəsi də var. Bu ayəti oxuyanda əziz dostlar, insan tam o kəlməni söyləyəndə elə bir kəlmədir ki, Quranda demişdik əvvəllərdə, əvvəlki e, söhbətlərdə. Məsələn, burdakı o ayəti oxuyanda e, insanın boğazı o, həqiqətən onun e, hərflərini düzgün çıxardanda, e, Quranın özünə uyğun oxuyanda e, ya sa'adu deyə oxuyusan, o zaman tam o kəlməni söyləndə insanın boğazı sıxılır kimi olur. Görürsüz burada Bir Qur'anın bir şeyi də var, yəni bir iç musiqisi var ki, oxuduğun şeyin anlamına uyğun bir səs var Qur'anda. Bu da bir möcüzədir həqiqətən. Bu başqa surələrdə də var. Digər surədə də bunu görəcəyik. Hı. Yəni burdakı işarə odur ki, Qur'an bəzi ayətlərində, əlbəttə ki, bunu çəşf edilən insanlar gərək bunu ə, məsələn fizika bilən, ə, müsbət elmlərlən əlaqəsi olan insanlar bunu oxuyarkən o gözlə baxarsa belə mənalar çıxarda bilərlər. Növbəti ayət, əziz dostlar, məsələn bu ayətdə insanın təfəkkürə sövq edən ayətdir. Sə həqiqətən göylərin və yerin yaradılmasında, gecə ilə gündüzün bir-birini əvəz etmesində, bir-birinin ardınca gəlib getmesində aql sahibləri üçün burada bəlkə yerin dairəvi, yəni kürə olması haqqında da bir şey çıxarda bilərik. Allahın varlığını, güdrətini, kamalını və əzəmətini sübut edən açıq dəlillər var. O kəslər ki, ayaq üstə olanda, oturanda, uzananda Allahı xatırlarlar, göylərin və yerin yaradılması haqqında düşünərlər. Yəni, əziz dostlar, bunu oxuyan Nəsreddin Tusilər, bunu oxuyan İbnə Heysəmlər astronom olurlar, fizik olurlar, eee, əyyaziyatçı olurlar. Demək ki, e, Bizdəki gerilik bizdən qaynaqlanır. Vaxtıcan vaxtında, məsələn, Nəsirəddin Tusilər astronomlar burada bu ayətləri oxuyaraq bu kəşfləri elədilər. Ey Rəbbimiz, sən bunları boş yerə yaratmamısan. Sən pak və müqəddəssən. Bizi cəhənnəmdən qoru. Məsələn, burada eee bunu oxuyan insanın təfəkkür etməyənə, bunu oxuyub da təfəkkür etməyənə peyğəmbər deyir ki, Yazıqlar olsun bu ayəti oxuyub təfəkkür etməyənə, düşünməyənə. Zaten burada ayətin özündə də var ki, o kəslər e, yerin yaradılması haqqında düşünərlər, göyün yaradılması haqqında düşünərlər. Yəni daha çox düşünmək üzərində, kəşf etmək üzərində, elm üzərində burada bir e, təşviq var Quranda. E, o təfəkkürlə əlaqəli Ayət de hətta bunu peyğəmbər oxuyurdu. Hətta bunu oxuyarkən bəzən gözləri yaşarırdı bu ayəti oxuyarkən. Ə, gecələri belə dərin, dərin düşüncələrə dalardı. Burada da əlbəttə ki, müsəlmanlar üçün bir yol var, bir ə, yönləndirmə var. Sonra da ən sonuncu ayət, ən sonuncu surə bu əziz dostlar. Bu surədə də ə yenə iç musiqisi, Quranın içində olan o musiqini demək istəyirəm. Məsələn, ey peyğəmbər de ki, tənah aparıram insanların Rəbbinə, insanların ixtiyar sahibinə, insanların tanrısına vəsvəsə verən adı çəkiləndə, Allahın adı çəkiləndə qorxusunun qaçıb gizlənən şeytanın şəhrindən o şeytançı insanların ürəklərinə vəsvəsə salır. O şeytançı cinlərdən də olur, insanlardan da. İstər cinlərdən olsun, istər insanlardan. Bu ayəti oxuyanda əz dostlar, mövzu şeytandır, şeytan kimi olan insanlardır və işin içində bir vəstəsə var, bir sinsilik var. Və bu ayəti oxuyanda biz onu hiss edirik. Ayətdən belə bir səs gəlir Quran, yəni bu surədən. Məsələn, necə kulə'uzü birənnas Məlekünnəs, ilahünnəs. Bir fısıltı var ayətinin içində. Bu da oxuduğumuz mənaya uyğun bir səsdir, bir musiqidir. Bu da bir Quranın dirdiyi bir eee Quranın ortaya qoyduğu bir möcüzədir. Bu axırıncı işarə idi, axırıncı surə idi. Quranın son surəsi və bu bunu əzbərləmək və bununla bərabər mən başqa surələri də bura yazdım bəzilərini. Fatiha surəsini əzbərləyib mənasına baxıb öyrənmək, oxumaq. Ayətül Kürsi bəzi insanlar bunu ə, səhər axşam 7 dəfə oxuyub belə qorunmaq üçün ə, oxuyurlar. Həqiqətən də faydalıdır mənəvi olaraq insanların qorunması üçün. Nəsvə və Fələq surəsi, bu da az öncəki surə ilə başqa bir surə, ondan bir öncəki surədir. Bunları da insanlar əzbərləyib peyğəmbərin tövsiyəsinə görə gecə yatmamışdan qabaq oxumaq və gün içərisində oxumaq olar. Bunlar bizi e, cinndən və şeytandan qoruyur. Və həqiqətən də buna ehtiyacımız da var. Hər insanın buna ehtiyacı da var. Bunun kimi Qur'anı bu gözlə oxusaq, içində dərdimizə dərman, çox şeylər tapa bilərik. Əziz dostlar, hətta Qur'anın əsl orijinal hərflərlə oxumaq daha gözəl olar onun mənasını anlamağa çalışmaq, anlamadığımız yerlərdə də bilənin saxtlardan soruşmaq, özümüzün araşdırmamız bizim üçün çox faydalı olar. Növbəti söhbətlərdə yeni mövzularda görüşərik.